Давай. Bina, sen mənə baxanda mənə çəkir o. Hara baxsan oranı çəkir. Da, ona mənə bax da. Onda ancaq mənə bax. Abatinkon çıxmaz ayaq ona, sən bağın bağlı yerdin. Yaxşı çıxsa qrupa at. Yaxşı çıxsa qrupa at hadi. Tırka verdim. Üzə tırka verdim. Atkaza getməz. Akrobat nədir? Salto. Sonra eləyəsən. Taşa düşəsən. Əri! Karta!